biz bu Naxçıvanda olduğumuz müddətdə yalnız bir mobil rabitə operatorunun 4G sürətinin olduğunu aşkar elədi. Yəni digərlərində bir qədər problem yaşanır və internetin sürətinə də təsir edir təbii ki. Bu barədə vəziyyət necədir? Yəni nə eləmək istəyirsiniz və yenilik olacaqmı? Əvvəlcə məlumat üçün bildirim ki, Naxçıvan Muxtar Respublikası Radio Tezlişlər üzrə Komissiyanın 2015-ci il 16 sentyabr 3 nömrəli iclas protokolu ilə Muxtar Respublikada 4G mobil rabitə xidmətlərinin göstərilməsi üçün 800, 1800 və 2100 MHz tezlik zolaqlarının Axtel mobil operatoruna əvəzsiz olaraq təqdim edilmişdir. Bu səbəbdən Rabitə və Yeni Texnologiyalar Nazirliyi tərəfindən Muxtar Respublikada digər mobil operatorlarında 4G mobil rabitə xidmətləri göstərilməsi diqqətdə saxlanılmış. Azərbaycan Respublikası Telekommunikasiya haqqında Azərbaycan Respublikasının qanunun 13-cü maddəsinin tələbləri Axtel mobil operatorun diqqətinə çatdırılmışdır. 2021-2022-ci illərdə Muxtar Respublikada Azercell və digər mobil operatorların müraciətləri nəzərə alınaraq Rabitə və Yeni Texnologiyalar Nazirliyi ilə Azərbaycan Respublikasının Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin Radio Tezlişlər İdarəsi ilə təhlillər aparılmış. Bunun nəticə etibarı ilə 2022-ci il noyabr ayın 25-də 223 nömrəli qərarı ilə Nazirlər Kabinetinin 223 nömrəli qərarı ilə həmin tezliş zolaqları Naxtel mobil operatorundan alınaraq Rabitə və Yeni Texnologiyalar Nazirliyinə geri qaytarılmışdır. Bu səbəbdən də digər mobil operatorlarında Muxtar Respublikada 4G ilə təmin edilməsi üçün Rabitə və Yeni Texnologiyalar Nazirliyi tərəfindən zəruri işləri başlanılmışdır. Qərar layihəsinin qəbulundan dərhal sonra Azercell şirkətinin xüsusi nümayəndəliyi nazirliyə dəvət edilmiş, zəruri işləri başlanılmışdır. Hazırda Azərbaycan Respublikasının Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin Radio Tezlişlər İdarəsi ilə birlikdə müvafiq təhlillər aparılır. Tezliş zolaqlarının digər mobil operatorlar arasında bərabər bölünməsi üçün zəruri işlər həyata keçirilir. Yaxın zamanlarda Muxtar Respublikada Azercell, Baxtel və Azerfon digər Azerfon mobil telefon istifadəçiləri 4G mobil rabitə xidmətləri ilə təmin ediləcəkdir. Dövlət rəsmi saytlarının Naxçıvan Muxtar Respublikasında GovAz zonasına inteqrasiyası məsələsi nə yerdədir? Yəni bu proses gedir, olacaqmı? Bu barədə zəhmət olmasa. Əvvəlcə nəzərinizə çatdırım ki, Azərbaycan Respublikası Xüsusi Rabitə və İnformasiya Təhlükəsizliyi Dövlət Xidmətinin əməkdaşları dekabr ayının 6-8 tarixlərində Naxçıvan Muxtar Respublikasında səfərdə olmuşlar. Səfər çərçivəsində Muxtar Respublikadakı dövlət qurumlarına aid informasiya ehtiyatlarının saxlanılması, təhlükəsizliyin qorunması, dövlət domen zonasında yerləşdirilməsi üçün görüşlər keçirilmiş, müvafiq təhlillər aparılmış. Həmçinin görüş ərəfəsində Naxçıvan Muxtar Respublikası Rabitə və Yeni Texnologiyalar Nazirliyində də olmuşlar. Burada Nazirlik mühəndisləri üçün təlimlər keçirilmişdir. Nazirliyin kibir gigiyena zonasına qoşulması razılaşdırılmışdır. Azərbaycan Respublikasının xüsusi dövlət, xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidməti tərəfindən Muxtar Respublikaya aid Muxtar Respublikadakı dövlət qurumlarına aid informasiya ehtiyatlarının gov.az domen zonasında yerləşdirilməsi üçün müəyyən işlər həyata keçirilir. Bu məqsədlə Rabitə və Yeni Texnologiyalar Nazirliyi tərəfindən yenilənmiş 12 saytın audit yoxlaması aparılır. Bu yoxlamalar bu proses başa çatdıqdan sonra həmin saytların domen gov.az domen zonasında yerləşdirilməsi həyata keçiriləcəkdir. Layihənin 2000 zahir ilin sonuna qədər keçirilməsi razılaşdırılıbdır. Digər internet resurslarında yenilənərək təhlükəsizlik təmin olunduqdan sonra audit yoxlamalarının aparılması nəzərdə tutulur. Bu prosesdə gələn il ərzində birinci yarım il ərzində yekunlaşması nəzərdə tutulub. Qeyd edim ki, Nazirlik tərəfindən həmin saytların SSL sertifikatı ilə təmin olunması, optimizasiyası, axtarış sistemlərində tapılması, Google axtarış sistemlərində ön sıralarda tapılması üçün müvafiq təhlillər həyata işlər görülmüşdür. Həmçinin domenə bağlı e-poçt adresləri ilə də təmin edilmişdir.